Medianın İnkişafı Agentliyi Şuşada keçirilən 4-cü Sənaye İnqilabı dövründə yeni media mövzusunda Global Media Forumunun iştirakçılarına qarşı sosial şəbəkələrdə aparılan təhdid kampaniyası ilə bağlı bəyanat yayıb. Bildirilib ki, forumun mahiyyətini bilərəkdən siyasiləşdirməyə çalışan Ermənistan hökuməti və ona yaxın dairələr öz məhdud merkantil maraqlarından çıxış edərək, bu mötəbər tədbirdə iştirak edən yüksək səviyyəli ekspertlər, beynəlxalq xalq ictimai rəydə nüfuza malik olan jurnalistlər haqqında sosial şəbəkələrdə qarayaxma və nifrət kampaniyası aparır. Onların reputasiyasına kölgə salmağa cəhd edərək, media etikası ilə heç bir halda uyuşmayan mövqe sərgiləyirlər. Biz Medianın İnkişafı Agentliyi olaraq Azərbaycan jurnalistləri adından belə qarayaxma kampaniyasını pisləyir, bunu azad sözə və jurnalistikaya qarşı terror kimi qiymətləndirir, peşəkar prinsipləri rəhbər tutaraq keçirilən forumun nifrət nitqinə alət edilməsinin yol verilməz olduğunu bəyan edirik deyə bəyanatda qeyd olunur.